Instagram'da meşhurlaşan Vinyl, Elçin Ötencün halk artisti Rafael Dadaşov'un yaz məclisindən qovulub. Big Az xəbər verir ki, o bu barədə Instagram hesabında paylaşım edib. Blogger bildirib ki, halk artisti Brilliant Dadaşova onları məclisdən qovub. Dünən dahi sənətkar Rafael Dadaşov'un yasından hamı qovuldu. Rayondan uzaq yol gələn insanların çay halvası qabağında qaldı. Ahıl yaşda insanlar, aparıcılar olan bir yerdə Brilliant xanım yas qurtardı, artıq durun hamınız gedin dedi. Cəmaat da ayağa qalxdı və hamı Rafael Dadaşov'un evini tərk etdi. Allah rəhmət eləsin, dəyərli sənətkar, ruhun şad olsun. Amma biz çayxanaya, qəlyanxanaya gəlməmişdik. Bizə durun çıxın deyilsin.